Salam, hər vaxtınız xeyir. Orxan Bəyoğlu bir yerində çəkdiyimiz 9 sinif buraxış imtahanı üçün riyaziyyat sınav test toplusu onlar üçün videolar mən çəkmişdim və artıq indi ikinci videosunu diqqətə çatdıracağam. Sizin də hər hansı bir təklifiniz və ya iradınız olsa zəhmət olmasa şərh bölməsinə qeyd edin və indi isə artıq növbəti videonun izahına keçək. Və artıq bizim ikinci sınavımızda natural ədədlər, adi və onluq kəsrlər, nisbət, tənasüb, faiz, çoxluqlar və həndəsə insanlaşma bölməsinə aid olacaq. Mən birinci videonu sizin diqqətə çatdırmışdım. Hər birinci sınavda video çəkib paylaşmışam. İndi isə ikinci sınavın izahını sizin diqqətə çatdırım. Birinci sual natural ədədlər bölməsinə aiddir. 3 rəqəmli cüt natural ədədin ən böyük və ən kiçik sadə bölənlərinin cəmini tapın. Fərq yoxdur. Burada biz anı hər hansı bir 3 rəqəmli üçlər götürsək, təbii ki, rəqəmlər eyni olmalıdır. Yəni biz bunu 223-də götürə bilərik və 444, 888, 666, fərq yoxdur. Hər birinə cavab eyni alacaq. Biz bu vuruqları ayırsaq, 222-ni 2-yə böləndə 111 qalır, 111-i 3-ə böləndə qalar 37, 37, 37 bölünür 1 qalır. Yəni hər bir halda bu cüt ədəd olduğuna görə bunların ən kiçik sadə bölən nə olacaq? 2. Və bunun da bütün rəqəmləri eyni olduğuna görə bu da ən azı 137-yə bölünəcək yəni. Çünki 111 3-ə bölünür. Yəni burada 111 olduğuna görə 3-ə bölünəcək və 37 alacağımız. Və beləliklə bunun ən kiçik sadə bölənin 2, ən böyük isə 37 və bunların cəminə qədər də 39. Yəni doğru cavabımız A kimi olacaq. İkinci sual həndəsənin əsaslanmış bölməsinə aiddir. Uzunluğu 80 sm olan parça 5 bərabər hissəyə bölünübdür. Biz parçanı götürək və onu 5 bərabər hissəyə bölək. Buradan A götürsək, B olsun, C olsun, D olsun, E olsun və F olsun. Bərabər şəkildə 5 hissəyə bölmüşük və bizdən 2-ci və 4-cü hissələrin orta nöqtələri arasındakı məsafəni soruşur. Təbii ki, ilk öncə biz 80-i bölək 5-ə edər 16, yəni buradakı hər bir parçanın uzunluğu 16 sm-dir. Və bizə bildirir ki, 2-ci və 4-cü hissələrin orta nöqtələri arasındakı məsafəni tapın. 2-ci hissəmiz budur, 4-cü hissəmiz də budur və bunların ortasını birləşdirsək, bu da bizə 8-8 düşəcək, burada həmçinin 8-8 düşəcək və biz bunları birləşdirsək, burada təbii ki 16-dir və aradakı məsafə 8 bura, 16 bura, 8 bura. 8 plus 16 plus 8 cavabımız nə edər? 32. Yəni doğru cavabımız D variantı edəcək. Üçüncü sual. Asim əvvəlcə 300 səhifəli kitabın 40%-ni, daha sonra isə qalanın 50%-ni oxudu. İlk öncə, yəni abituriyentlərin belə deyək, yolu ilə getsək, ilkin növbədə 300 kitabın 40%-ni tapırıq. 300-ün 40%-ni tapdıq, yəni 3 sıfırda 40-a böldük 100-ə, 0-a bir sıra aparsa 3 sıfırda 40-a 120. Yaxud da belə eləyək biz, 300-ün 40%-ni oxuyubsa 60%-i qalıb, yəni belə eləmək olar. Yaxud da ki, 300 kitabdan yəni biz artıq çıxırıq 120-ni, bizim geriyə 180 kitabımız qalıb. Yəni artıq 180 kitab qalıbdır. Daha sonra isə qalanın 50%-ni, artıq 50% yarı deməkdir. Yəni bizim 180 kitabımız qalıbdırsa, bizim 180 kitabımız qalıb, həmin 180 kitab qalıbsa bunun da 50% yarısı deməkdir. Nə qədər kitab qalar? Təzən 180-də 50%-ni tapacaq, yəni yarısını götürəcək, cavabı nə edəcək? 90. Yəni bizim artıq oxunmamış 90 kitabımız qalıb. Yəni və yaxud da ki 180-dən 90-sa yenə 90 qalıb, və yaxud da ki 50% oxumuşsa 50% qalıb. 180-in 50%-i 90-dir. Yəni cavabımız A variantı edəcək. 4-cü sual, 12-dən kiçik cüt ədədlər çoxluğunu ayrı işarə etsək. 12-dən kiçik cüt ədədlər 2, 4, 6, 8 və 10. A çoxluğu neçə A çoxluğu olacaq? Biz də bilirik ki, A çoxluqlarının sayı 200 endüstri ilə hesablanır. 1, 2, 3, 4, 5. Yəni, N-imiz də bizim 5 olduğuna görə, onda 2 üstü 5-də 2-ni 5 dəfə öz-özünə vursaq, cavabımız nə edər? 32, yəni Y variant almış olaraq. 5-ci sual, cədvəldəki ədədlər neçə faizi natural ədədlərdir? 2, 4, 6, 8. 8 ədədimiz var, yəni bunu tənasüb üçün qura bilərik. 8 ədədimiz bizim üçün 100%-dir. Belə yazırıq. Natural ədədlər, əşyalar sayı üçün istifadə edirik, 19, 13, yəni 2 dənəsi. 2 isə bizim üçün neçə faizi? X faiz. Çarpaz vursaq, x də bərabər 2-ni vuraraq 100-ə, bölərik 8-ə. 8-dən 2-ni ixtisar aparanda burada 1 qalar, burada 4, 100-ü 4-ə böləndə 25% qala bilər, yaxud da belə bir yol ata bilərik. 8 ədəd var, bunun ikisi naturaldır. Yəni, hissə olaraq 8-də 2 hissəsi naturaldır. Bunu ixtisar aparanda 4-də 1 edir, 4-də 1-i də 100%-ə vursaq, yenə doğru cavabımız 25% edilmiş olar. Yəni, hər bir halda bizim doğru cavabımız C 25% edəcək. 6-cı sual, belə deyək, abituriyentlər bu misalları bir qısa yol tapdılar, onunla yazırlar. Əgər burada ardıcıllıq eyni hədd qədər artırsa, yuxarılar da bu şəkildə verilərsə, yuxarıları topluyur. Yəni, 1 üstə gəl, 1 üstə gəl, 1 yazır və buradan birinci ilə axıncını bir-birinə vurur. Yəni, 3 vur 6.
Bu da 3 aşağıda 3 vura 6 olacaq. İxtisar aparanda 6'dadır. Yəni bu şəkildə cavabı alır. Yəni bu qısa yol kimi yazırlar. Yaxud da ki, biz belə deyək, bunu əsl həll yolunu yazmağa çalışsaq, bu hissə bizə belə verəcək. Yəni bir, əslində 1/12 kimi düşünək bunu. 1/20 kimi düşünsək, əslində belədir bu. 3/1 çıx, 4/1 də biz yazsaq, həmin şəkildə 12/1 qalacaq. Üstə gələk. 4/1 və 5/1 də biz belə yazsaq, bunu 4/1 çıx, 5/1 yazırıq. Bu isə üstə gələk 5/1 çıx, 6/1 olacaq. Yəni bunun əsl qaydası budur. Və burada müsbət 4/1, mənfi 4/1 bunlar gedir. Yerdə qalır 3/1 çıx, 6/1 bunlar da orta məxrəc keçsək, bunu 2-yə vursaq. 6/2 çıxılsın, 6/1 yenə də qalır 6/1, yəni B variantı. Yəni bu bizim əsl qaydamızdır. Bu isə abçentlərin elədiyi qısa yol, yuxarıları toplayır, birinci vuruqdan, axırıncı vuruq birbirine vuraraq cavabı almamış olur. Yəni cavabımız B variantı. 7-ci sual, bölən 9 olarsa alına bilən qalıqların cəmini tapın. Əgər ədəd 9-a bölünürsə, qalıqlar 9-dan kiçik olmalıdır, yəni 8-ə kimi. 1, 2, 3, 4, 5, 6, 7 və 8 bunları yazsaq və bunların bizdən cəmini soruşur. Daha praktik olaraq belə yaza bilərik. Biz 1 ilə 8-in cəmini 9 edir, 2 ilə 7-in cəmini 9 edir, 3 ilə 6-in cəmini 9 edir, 4 ilə 5-in cəmini 9 edir. 1, 2, 3, 4 dənə 9-un nə edər? 36 yaxud da ki, bildiyiniz qaydada toplayırsınız. Doğru cavabımız C edəcək. 8-in sualı həndəsənin əsas anlayışı bölməsidir və açıq buzov olduğuna görə bura 140 dərəcəsi bu hissiyyə tutub 140 dərəcə qalır və deyir ki, bizə BY şüası DBS-in tənbüləni. Təbii ki, biz burada 180-dan çıxdıq, 40-ı nə qədər qaldı? 140. Bütöv bura 140 dərəcədir. Lakin bu BY tənbülən olduğuna görə 140-də bölək 2-yə nə qədər qalacaq? 70. Deməli, bu hissə 70 dərəcə, bu hissə 70 dərəcə. Və o da bizdən AB yeri soruşur. Həmin bu AB bu hissə. ABY. Onda belə çıxır. ABY də 40 üstə gələk 70, yəni 110 dərəcə edəcək. Yəni bu şəkildə misalımızı almış oluruq. 9-cu sual. Hovuzu 1-ci nasos 6 saata, 2-ci nasos isə 5 saata doldurur. Onlar birlikdə 2 saat işlədikdən sonra hovuzun hansı hissəsi dolmamış qalar? Təbii ki, işçi məsələləri belə deyək, abituriyentlərin yaralı yeridir. Və nəzərə almaq lazım ki, burada nasosların hər ikisi doldurduğuna görə bunları topluyuruq. 1-ci nasos 6 saata işləyirsə, 1 saata işin 6-da 1 hissəsini görür. 2-ci nasos 5 saatı işləyirsə, demək bu da işin 1 saatı 5-də 1 hissəsini görəcək. Və biz bunları toplayacağıq. Çünki ikisi bir yerdə işləyiblər deyə topluyuruq. Biri doldurur, biri boşalsa çıxacaqdır. Və 2 saat işləyiblər. Alınan cavabı nə yapmaq lazımdır? 2. O da bərabər 2 vurulsun. Bunları orta məxrəc keçsək. Bunu 6-ya, bunu 5-ə vursaq. 30-da 6 üstə gəl, 30-da 5. O da 30 məxrəc qalır yerində. 5-in üstə 6 gəlir də 11. 2 ilə 30 çıxar aparanda burada nə qədər qalacaq? 15-də 11. Yəni bunlar 15-də 11 hissəsini işləyiblər. Və nə qədər dolmamış qalıbdır? Yəni nə qədər qalıbdır? Biz də bilirik ki, vahid, yəni iş vahiddir. 15-də 15 yazıram bunu. Və bu da işin 15-də 11 hissəsini görüblərsə, deməli dolmamış 15-də 4 hissə qalar. Yəni doğru cavabımız Y variantı olacaq. 10-cu sual artıq. Parçaların say düsturu. Biz də konkret bilirik ki, parçaların say düsturu M vur, N çıx, 1 bölgü düsturunu hesablanır. M burada nöqtələrin sayıdır. 1, 2, 3, 4, 5 və 6. Yəni bizim burada N-imiz 6 olduğuna görə N-in yerinə 6 qoysaq, 6 vur, 6 çıx, 1 bölgü 2, 6 vur, 5 bölgü 2, 6-ni 5-ə vur, 30, 2 bölgü 15, yaxud da ki, 6-ni 2-ni sıraqlanaraq cavabı C alınmamış olaraq. 11-ci sual əbob bölməsidir. Və burada artıq biz bilməliyik ki, əbob N10 N-ə bərabərdirsə, demək ki, burada N 10-un bölənmə olmalıdır ki, məsələn, 10 ilə 5-in əbobu 5-ə bərabər, yəni çünki həmin bu 5 10-un qalıqsız bölür. Ona görə də 10-un bölənləri hansı ədədlərdir? 1, 2, 5 və 10. N-in qiymətlərini cəmi tapılar toplasaq, 1 üstə gəl, 2 üstə gəl, 5 üstə gəl, 10, 3, 8, 18, doğru cavabımız B variantı edər. 12-ci sual çoxlar bölməsidir və ilk öncə biz bilirik ki, artıq möhtəzəmiz həll olur A və B-nin birləşməsi. Biz A və B-nin birləşməsini yazsaq, A və B-nin birləşməsini yazsaq, deməli 1, 2, 3, 4, 6, 8, təbii ki, biz artıq 4-ü yazmışıq, onu yazmırıq, 5 yaza bilərik, sonra 7 yazırıq və 9 yazırıq. Bu cavabı aldıq və alınan cavab C-nə kəsişdirilir. Yəni bu ifadə, bu bizim aldığımız bu cavab, bu ifadəyə kəsişdirəcək. Kəsişmədə hər ikisində orta olanlardır və yekun olaraq orta olanlar hansılardır? Bizim burada 2 var, 3 var, 5 var və 6 var. 2, 3, 5, 6 doğru cavabımız A variantı etməyiniş olar. Yəni ilk öncə möhtərizdə A ilə B-ni birləşdiririk, daha sonra C ilə kəsişdiririk də C
cavabımız A alınmış olacaq. 13-cü sual həndəsənə sanayiş bölməsi yenə də. Açıq bucağın 3-də 1 hissəsi olan AOB bucağının OD daxili şüası onu AOD böl BOD 2 bölü 3 sifətində bölür. Təbii ki, ilk öncə biz bilirik ki, açıq bucağın 180 dərəcədir, 180-i böldük. Yəni 3-də 1-i tapanı böldük, 3-ə vururuq, 1-i cavabımız edir 60 dərəcə. Deməli, AOB bucağı 60 dərəcəli bir bucaqdır, hər hansı bir AOB bucağı çəkək. AOB 60 dərəcəli bucaqdır və OD daxili şüası. Onu AOD böl BOD, yəni AOD'nin BOD nisbəti nə qədər olacaq? 2 bölü 3. Yəni bu hissə artıq 2x oldu, bu hissə nə qədər oldu? 3x. Və bizim də AOB'miz, yəni buradan 60 dərəcə olduğuna görə, buradan da çıxır ki, 2x plus 3x bərabər 60 dərəcə, 5x bərabər 60, x də bərabər 60-ı böldük 5-ə, x-ə nə tapdıq? 12. Və bizə deyir ki, AOD bucağın dərəcə ölçüsünü tap. AOD də bizə 2x olduğuna görə, bucaq AOD də bərabər 2x olduğuna görə 2-ni də vururuq 12-yə. Doğru cavabımız nə edər? 24 dərəcə, yəni ki, A variantı. 14-cü sualı yazmamışdan qabaq, bu ifadəni biraz sadələşdirək. Buradan yazaq A üstə gəl B. Bu mənfi C-ni atdıq bu tərəfə. Üstə gəl C bərabər nə aldıq? 21. Və eyni zamanda biz də bilirik ki, bu ifadə 9-da A deməkdir. Dövrə olunuz kəsirərdə 9-da A, üstə gəl bu da 9-da B, üstə gəl bu da 9-da C, bərabər nə olar? X bölü 12. Məxrəc qalır yerində, yuxarı A, üstə gəl B, üstə gəl C, bərabər nə olacaq? X bölü 12. Və artıq biz də tapdıq ki, A, üstə gəl B, üstə gəl C nə qədər? 21. Deməli, bu ifadə ilə biz nə yazacaq? 21. Onda olacaq 21 bölü 9 bərabər x bölü 12, bunda çarpaz vurmağa çalışsaq, x də bərabər 21 vurarıq 12-yə, sonra da bölərik 9-a. 3-ü qısar aparanda, 3-ə bölündə burada 3, burada 7 qalır. Bu 3-ü bundan aparsa, burada 1, burada 4 qalar. Beləliklə, 7 vur 4, cavabımız edə 28, yəni Y variantı olacaq. 15-ci sual, 11-21 aralığına yerləşən və 3-ə qalıqsız bölünən natural ədədlərin cəmini tapın. 11 ilə 21 arasında 3-ə bölünən 12 var, 15 var, 18 var. Və artıq biz 21-i yazmırıq, çünki 21 daxil deyil, parça deyil, adi xətt olduğuna görə daxil deyil. Əgər belə kvadrat mötərcə olsaydı 21-i yazırdıq, amma belə olduğuna görə 21-i yazmırıq. Və natural ədədlərin cəmini soruşur, bunları toplasaq. 12-ni üstə 18 gələndə 37, 315 gələndə 45. Yəni, bunların cəmini nə qədər edəcək? 45-C variantı olar. 16-cı sualı biz qiymətləndirmə edə bilərik. A çıx B bərabər 5 olarsa, A-nın ola biləcəyi qiymətlər isə 7-11 aralığında olarsa, B-nin qiymətini tapaq. İlk öncə buradan belə yazıq. Burada A bura daxilisə, A-mız ola biləcəyim 7, 8, 9 və 10. Qeytim kimi, əvvəl də qeytim 11 ola bilməz, çünki A-nın mötərcə yoxdur, amma burada 7-ni yazıq, çünki kvadrat mötərcədir. A çıx B bərabər 5-dir. Biz də buradan B-nin qiymətləndirməyimiz istəyir. Buradan yazsaq, A çıx B bərabər 5 olduğuna görə bu B-ni bu tərəfə açsaq, 5-də bu tərəfə açsaq, A çıx 5 nəyə bərabər olar? B-yə. Beləliklə, B-miz nəyə bərabərdir? A çıx 5. Və biz buradan da belə deyək, bu xətti belə qoysaq, bura A-dır, bura B-dir, A-nın yerinə biz 7 qoysaq, 7-dən 5 çıxana, B-miz nə qədər olacaq? 2. A-nın yerinə 8 qoysaq, 8-dən 5 çıxana, B-nə qədər olacaq? 3, 9 qoyanda, 9-dən 5 çıxana, 4, 10 qoyanda, 10-da 5-də nə qədər qalacaq? 5. Və biz beləliklə, B-nin də qiymətlərini 2, 3, 4 və 5 şəklində aldıq. Və bunları toplasaq, doğru cavabımız nə edəcək? 14. Beləliklə, bunların da cavabı, yəni B-nə alacaq qiymətlərin cəmi 14 edər. 17-ci sual, verilmiş ədədlərdən neçəsi mürəkkəbdir? Biz qeyd etdik ki, mürəkkəb ədədlər ən azı 3 ədədə bölünür və abituriyentlərin elədiyi səhvlər 2 buradan çıxırıq sadələtdir. 9 mürəkkəblər kimi yazılır, amma 9 3-ə də bölünür, 1-ə 9-a 4 mürəkkəbdir. 19 heç nəyə bölünmür, yəni 1 və 19-a bölünür sadədir, 13 sadədir, 21 mürəkkəbdir, 27 mürəkkəbdir. Yəni 4 dənə mürəkkəb ədəd var, doğru cavab 4. 18-ci sual həndəsənin əsaslanış bölməsinə aiddir və burada artıq biz bilirik ki, 2 paralel üst xətt var, DG və yəni bu aşağıda BG xəttidir və DF və BG xəttlər paraleldirlər və DY şüası CDF-in tən bölənini və FDY 70-dir. Biz FDY-ni bax bura 70 dərəcə yazsaq və getdim kimi, bunlar paralel olduğuna görə bu 70 çarpma şəklində bura gələcək. Burada nə olacaq? 70 dərəcə. Və eyni zamanda bizim bu DY-miz tən bölən olduğuna görə və burada nə olacaq onda? 70 dərəcə. Və burada bir 3 bucaq mənəcək. 3 bucağın da daxil bucaqların cəmi 180 olduğuna görə 70-70, yəni burada bir x qoysaq, x də bərabər 180-dən çıxaraq 70 və 70-in cəmi, yəni 140 nə qədər qalacaq? 40. Burada şu bucaq nə qədər edir? 40 dərəcə. Beləliklə, DSY bucağın cavabını 40 almış oluruq. Belə bir diaqram var.
Cədvəldə Şükran və Adilin halıqalı detal sahibi onun zamanından asılığı verilmişdir. Onlar eyni məhsudatla işləsələr 56 detallı iqtisadı hazırlayır. Və biz buradan görürük ki, artıq Şükran qrafikdir. Şükran 6 saatı 30 detallı hazırlayır. 36-ya bölənlə bunun 1 saata 5 detallı hazırladığını görürük. Adil isə 11 saata 22 hazırlayır. Onda 22-ni də 11-ə bölənlə bu da 2 detallı deyir. Yəni, beləliklə, biz tapdıq ki, 1 saata Şükran 5 detal, Adil 2 detal hazırlayır. Və bunların 1 saatda gördükləri iş 7 detala bərabər. Yəni, bunlar 1 saat ərzində 7 detal hazırlayır. Şərtdə bizdən 56 detal istəyir. 56 detalı da 7-yə bölənlə belə çıxır ki, bunlar 8 saata bu işi görüb qutarmış olar. 20-ci sual natural ədədlər bölməsidir. 3 arzı natural ədədin cəmi 66 edərsə, onlardan ən böyük ilə ən kiçiyin hasilini tapın. Təbii ki, biz artıq natural ədədlər arzı ədədlər bilirik ki, biri x olanda obisi x plus 1 olur, obisi isə x plus 2 və cəmi nə edər 66. Belə deyək, Dawkins illər bəzən bunu görürsünüz, tam istəmə deyil edir. 63-dən çıxır bu 3-ü, sonra bölür onu 3-ü. Yəni, həmin ki, bədə biz təni kimi yazsaq, bunları toplayanda 3x plus 3 bərabər 66, 66-dan 3 çıxanda qalır 63, 63-ü də 3-ə böləndə nə qədər qalacaq? 21, yəni cavabımız 21 edir x-imiz, ən böyük ən kiçiyi soruşur. Birinci ədədimiz nə oldu bizim? 21, o birisi ədəd 22, 3-cü ədədsə nə olacaq? 23 və bizdən ən böyük ən kiçiyin hasilini istəyir. 23-ü də vursaq 21-ə, 3, 2, 6, 4, doğru cavabımız nə edir? 483, yəni cavabımız 483 edəcək. 21-in sualı. Həndəsən insanlaşı bölməsinə aiddir. A və alfa bibetta buca uyğun tərəfləri paralel olan iki iti bucaqlardır. Əgər bu bucaqları uyğun olaraq 40 və 10 artırsaq, onların dərəcə ölçüləri nisbətləri 3 bölü 2 kimi olar. Təbii ki, belə bir qayda var. Alfa bibetta uyğun tərəfləri paralel olan bucaqlarsa, bunların cəmləri 180-dir, da ki, bir-birinə bərabərdir. Burada da bizə uyğun tərəfləri paralel olsa da iti bucaq olduğuna görə, təbii ki, iti bucaqların cəmi 180 verməz. Ona görə də alfa bibetta bir-birinə bərabər bucaqlardır. Və onlara uyğun olaraq 40 və 10 əlavə edir. Yəni, biz alfədə x götürsək, betdə də x götürsək, uyğun olaraq birinciyə gəldik 40, ikinciyə gəldik 10 və bunların nisbəti nə oldu? 3 bölü 2. Biz bunları çarpa şəkildə vursaq, 3 vur x plus 10 bərabər 2 vur x plus 40, 3x plus 30, o da bərabər 2x plus 80. 3x-dən çıxdıq 2x-i, 80-dən çıxdıq 30-u, bizim x-imiz nə qədərmiş? 50. Və alfa, betta bucağının dərəcə ölçüsünün cəmi soruşur. Yəni, əvvəldən biz bunlara x demişdik, alfamız da 50-dir, bettamız da 50-dir. Və bunların cəmlərini soruşur, 50 dərəcə plus 50 dərəcə, doğru cavab 100 dərəcə edər. 22-ci sual, əbob və əkob bölməsidir. Belə deyək, bizə yazır ki, əbob AB bərabərdir 5, AB bərabər 75 olarsa, A plus B-ni soruşur və onu xatırladım ki, sizə, əgər hər iki ədədin əbob 5 isə, demək bu ədədlərin hər ikisi 5-ə bölünür. Və ona görə də biz buradan yazaq A bərabər 5x, B də bərabər 5x. Yəni, bu şəkildə biz bunu yaza bilərik. Və A vurubə 75-dir. Elə oradan A vurubə 75 isə A-nın yerinə qoysaq 5x, B-nin yerinə qoysaq 5y, bərabər 75 alırıq. 5-i 5-ə vuranda 25xy bərabər 75. 75-i də biz 25-ə bölsək, belə çıxır ki, xy-imizə qədər bizim 3. Və x-y 3-dür. Burada fərq yoxdur. İki natural ədədin hasili 3-dürsə, ola bilsin ki, x-imiz 1-dir, y-imiz 3-dür. Hər bir halda cavabımız yenə yekunda eyni olacaq. Və x-imiz 1 olduğuna görə yerinə qazsaq, a bərabər 5 vur 1, a-mız 5 edər, b də bərabər 5 vur 3 nə edəcək? 15. Getdiyim kimi, fərqi yoxdur. Biz buradan y-i bərabər 1 götürsək, x-i 3 götürsək, yəni bu birinci şərt, bu da ikinci şərt olsun. Eyni qayda yenə də 5 vur 3. 15, B-miz olacaqdır, 5 vur 1 bərabərdir 5. Yəni, hər bir halda onların cəmlərini soruşurdu bizdən. 5, üstə gəl 15-də doğru cavab nə edərdi? 20. Yəni, hər iki variant doğru cavabdır, hər ikisində alsanız doğru cavabı 20 almış olacaqsınız. Yəni ki, hər tərəf olunan suallar mütləq şəkildə, açıq şəkildə burada həllər qeyd olunmalıdır. Əvvəlki sınaqda natural bölmələrin say düsturuna aid misal var idi burada. Ümumiyyətlə, natural bölmələrin say düsturu yerində bunları dedim ki, parçalamaq lazımdır. 55, 5 və 11 sadə ədədlərin hasil kimi yaza bilər. Və bunun da üzərində A plus olduğuna görə 5 vur 11-in üstündə A plus 3 olsa böyük olacaq. 5-in üstündə A plus 3 vurulsun, 11-in üstündə A plus 3. Və qeydim ki, natural bölmələrin sayını tapanda bunların qüvvətlərinin üstünə bir gəlib bir-birinə vurulur. Onda böyük olacaq. Natural bölmələrin sayı A üstə gəl 3,
pi plus 1 vurulsun yine de a üstü gelirse pi plus 1. O da neydi hepsi bütün 100. A plus 4 vurulsun a plus 4 beraber 100. O da olur bize a plus 4'ün bağlanmış kvadrat beraber 100. Yaptı böyle neye neye varana 150 10 10'a. Ile biz buradan a plus 4 beraber 10 yazırıq. 10'dan 4 çıkanda a'nı tapırıq 6. Yani tabii ki burada a, bu ifade mənfi olabilmez. Müstə götürdük biz onu. A plus a beraber 6 aldıq. Ve a adı natural bölümlerinin sayını soruşur. Ve yani hatırladım ki biz burada bunu tapdıq. Yani ikinci bir yolda bunu 7. mənfi kimi yazmalıyıq. A da beraber mənfi 10 çıxıq 4. A da beraber mənfi 10 4. Tabii ki burada bu artıq natural da olmayacak. Ona göre de biz onu mənfi yazmalıyıq. Yani bir kənar həldi. Cevabı 6 tapırıq. 6'ın da natural bölümleri hansılardır? 1, 2, 3 ve 6. Deməli bunun 4 dənə natural bölümü var. Yani natural bölümlerin sayı cevabı 4 olacaq. 24-cü sual, Salih avtomobillə yolun 5-də hissəsini getdi, daha 60 km yol gedərsə yolun ortası sıxar. Təbii ki biz yolu x götürürük. Yolumuz olsun bizim x və bu yolun 5-də hissəsini gedirdi. Təbii ki kimi yazsaq 5-də 2x və daha 60 km yol gedərsə yol ortası sıxar. Yol x olduğuna görə yolun ortası nə qədər olacaq? 2 dəfə x. Yəni 5-də 2-nin üstə gəldiyi 60 bərabər 2 dəfə x. Bunlar orta məxrəc etsək 10'da 4x üstə gəl 60 bərabər 10'da 5x orta məxrəc edir. Yəni bunu vurduq 2-yə, bunu vurduq 5-ə. Və burada çıxsaq 60 ilə bərabərdir 10'da 5x çıxılsın 10'da 4x. 60 ilə bərabər nə olar? 10'da 1x. X ilə bərabər 60-ı 10'da 1'ə vuranda biz onu nəyə vuracaq? Tərsinə vururuq və beləliklə x-imizin cavabını alınır 600. Yəni bütün yol 600 kilometr edər. 25-ci sualımız kəsrə bölməsindən çoxlu bölməsindən qarışıqdır. Və biz burada parçalama işlərini olmalıyıq. A-nı tapanda mənfi 2-nin kubunu n-ə bölməliyik, 5-in kvadratını n-ə bölməliyik və 12-ni də n-ə bölməliyik. Təbii ki burada bunlar ixtisar gələcək. Əsas məsələ bu 12-nin bölünməsidir. Yəni burada bunlar ixtisar gələcək. A bərabər mənfi 2-nin kvadrat çıxılsın 5-in plus 12 böl n qalır. Burada n ədədi, yəni 12-nin bölənləri olmalıdır. 1, 2, 3, 4, 6 və 12 olmalıdır ki, cavabımız tam ədəd alınsın. Və eyni qaydaya biz B-ni də yazmış olsa o şəkildə. B də bərabər 3N üstü 4, üstə gəl 11N kvadrat. Yəni bunlar ayrı-ayrı yazılır. Çıxılsın 18 böl, 18 böl N. Və buradan B də bərabər 3N-in kubu, üstə gəl 11N, çıxılsın yenə 18 böl. Burada da N-in alanda 18-in bölənləri olmalı. 18-in bölənləri 1, 2, 3, 6, 9 və 12. Və biz bunu Venn diagramda qeyd edirsək, baxaraq ki, Venn diagramda yazanda. Bunların hər ikisinin ortaqları hansılardır? 1 ortaqdır, görürsünüz, hər ikisində var. 2 ortaqdır, hər ikisində var. 3 ortaqdır, hər ikisində var. 6 da ortaqdır. Və deməli, burada 1, 2, 6 və burada Q yazılmıyor. Fikir versək, 1, 2, 6. Demək, bizim burada Q-miz nəyə bərabərdir? 3-ə. Bax, bu ortaq hər ikisində olduğuna görə 3 bura yazılmalıdır. Və daha sonra fikir versək, A-da, yəni ki, bu A-nın elementlərində belə yazaq, A bərabər 4-lə 12 yoxdur. Fikir versin, bu 4 var, demək P 12 göstərir. P-miz də bərabər nə oldu? 12. Və artıq biz B-yə baxsaq, görək ki, burada B-nin bölənləri 9 və 18 idi. Burada yazmışıq, 18 yazmışıq, 9 yox. Demək, N-i nəyə bərabərmiş? 9-a. Və axırda bizdə bunların cəmi soruşur. P-mizin cəmi 12, Q-müzün cəmi 3, bu da 9. Cavabımız da neydi? 24. Və belək ki, 25-in sualında həllə yazmış olduq. Yəni, mövzusdan imtihanın ikincisini də artıq sindikasiya çatdırdım. Növbəti videoda isə digər sınaqların cavabını sindikasiya çatdıracağım. Hər hansı təklif və iradınız olsa, zəhmət olmasa şərh bölməsində qeyd edin.